Gecə və səhər saatlarından Azərbaycan ordusunun bölmələri Kəlbəcərə doğru irəliləyib. Big Az xəbər verir ki, Azərbaycan Respublikası, Rusiya Federasiyası prezidentləri və Ermənistan Respublikası baş nazirinin imzaladığı üst tərəfli bəyanata əsasən Azərbaycan ordusunun bölmələri noyabrın 25-də Kəlbəcər rayonuna daxil olub. Qeyd edək ki, bölmələrimizin bu istiqamətdə hərəkətini təmin etmək məqsədi ilə mühəndis işləri başa çatdırılıb. Qoşunların hərəkət marşrutu üzrə çətin keçilən dağ yolları minalardan təmizlənir və istifadəyə hazır vəziyyətə gətirilir.